Nece diyerler, kahramanımız stüdyomuzdadır. Hoş gelmişsiniz. Sabahınız hayır. Sabahınız hayır olsun. Fərəhsləri keçirirsiniz. Bunun üzünüzdən görməmək yəni mümkün deyil. Sağ olun, minnətdarım. Ona görə də necəsiz deyə sizdən soruşmuruq. Bizə istərdi ki, həmin şəklin qısa bir tarixini danışardınız. Düzdür, məlumat verildi ki, bu şəkil 2016-cı ildə Braziliyada keçirilən Paralimpiya oyunlarında çəkilib. Bu bir təsadüf idi, yoxsa özünüz hesablamışdınız həmin kadrı? İlk əvvəl mən onu demək istəyirəm ki, ümumiyyətlə bu foto müsabiqənin keçirilməsinin necə deyir, statusu biraz yüksək olması onu xəbər verir ki, deyildiyi kimi bu FIAP-ın Beynəlxalq Fotoqrafiya Sənəti Federasiyasının himayəsi altında keçirilib bu foto müsabiqə. Və bu FIAP deyilən təşkilat dünyanın 90 ölkəsində nümayəndəlikləri var. Və bu 1 milyon fotoğrafın deməli, maraqlarını təmsil edir. 2016-cı ildə Braziliyada mən həm olimpiya oyunlarında olmuşam, həm paralimpiya oyunlarında. Və bu şəkili mən göndərdim ona görə ki, orada deməli, 5 sektordan ibarət idi foto müsabiqə. Deməli, rəngli şəkil, ağ-qara şəkil, sonra qadın. Səyahət. 5 şəkil yollamışdınız? Yox, yox. Deməli, 5 seksiya, 5 janr idi. Səyahət və təbiət. Mən, onlardan birini seçməliydiniz. Bəli, mən deməli, qadın nominasiyasına göndərdim. Qadın janrında olan şəkilləri göndərdim. Və bu şəkil yer tutdu. Bilirsiniz, orada bir dəfə rəh gətirici bir o hissdir ki, yəni, həmin bu şəkil festivalın nominasiyası var idi, ən güclü emosiya. O nominasiyada da qalib gəlib. Yəni, iki dənə, bir şəkil iki nominasiyada qalib gəlibdir. Bu çox maraqlıdır. Biz sizin işlərinizi də görürük ekranda və sujetdə də gördük. Sizin əksər fotolarınız, düz başa düşdüm, idman janrındadır. Sizin ümumiyyətlə bu xətlə mi gedirsiniz, başqa janrda müraciət edirsinizmi? Biraz sizin yaradıcılığınız, fotoqrafiya maraqlarınız bizə maraqlıdır. Bəli. Yəqin ki, bilirsiniz, uşaqlıqdan daha çox idmanla məşğul olmuşam. Hansı növüydü? Futbolla. Futbolla. Daha çox meylim olub futbola. Və sonradan sonra, bilirsiniz, bu fotoya gələndə insan çəkir. Yəni, başqa janrlarda çox çəkmişim. Amma qolu indi fotokamera ilə vurursunuz, nəhtər deyərlər. Çalışıram, çalışıram əralda. Həmin şəkil, hansı ki sizə uğur qazandıran şəkil, bundan bir öncəki şəkil, 3 xanım paralimpiyacı. Onlar, bilirsiniz, orada o sujətdə onlar, deməli, fəxri kürsədələdilər və tamaşaçılar bunları alqışlayırlar. Və bunlar belə öz razılıqlarına, bax, bu növ onlara bildirdilər və mən həmin anı görərək əksə elətdirdim onu. Bilirsiniz, illər ərzində də mən işləyirəm, mən Azərbaycan foto müxbiriyəm. 30 ildir ucu işləyirəm Azərbaycanda və daha çox görürəm ki, məndə idman şəkilləri, idman daha yaxşı alınır və çalışıram ona daha güclü fikir verəm, gedəm, çəkəm. Mənə bir də bilirsiniz nə maraqlıdır, İlqar bəy. Bax, bugün hər kəs şəkil çəkir. Bu mobil telefonlar şəkil çəkmə prosesini sıraviləşdirdi. Əvvəllər ailələr hazırlaşardı, geyinərdi, keçirərdi, fotoqraf çağırardı və təmtəraqla bunu bir bayram kimi, bunu bir xüsusi əlamətdar hadisə kimi qeyd eləyərdi. Amma bugün şəkil çəkmək an məsələsidir, saniyə məsələsidir. Və bu da fotoqrafiyanı sanki bir qədər ciddiyyətdən sanki uzaqlaşdırdı, hər kəsi üçün əl çatan olması ilə, düzdür, populyarlaşdırdı. Amma peşəkar fotoqrafları sanki ayrıd etmək çətin oldu. Bu, sizi olur ki, ruhdan salır, yoxsa yox? Yox, yox, ruhdan qətiyyən salmır. Onu bilirsiniz, yəni ki, ya mobil telefon olsun, ya fotoaparat olsun, bunun arxasında canlı insandır. Və bu gözü ilə, qəlbi ilə, ürəyi ilə, yəni o kadrı görürsə, çəkirsə və elə bax, bu müsabiqələrdə iştirak edirsə, nə yaxşı ki, yəni ki, o müsabiqələrdə iştirak edəmək üçün, açığı deyim, yəni biz düzdür, profesional fotoaparatını çəkirik. Ancaq o müsabiqəyə göndərilən şəkillər, inan Allaha, bəlkə, yəni ki, poluprofesional apı, lüboy fotoaparat olsun, çəksin. Onsuz da biz onu kiçildib, kiçik razmərdə ora gəlir. Əsas odur ki, o sujet maraqlı olsun. Kameranın onda belə deyirsiniz ki, qiymətinin bir fərqi yoxdur şəkilin uğurlu alınmasında. Uğurlu alınmasında o qədər də yoxdur. Peşəkarlıq tələblərinin cavab verməsində, amma yəqin ki, var bir qədər. Ölçülər var da. İndi ölçülər səviyyəsində haqlısa var, bəli. Daha keyfiyyətli, daha yüksək. İndi bu kamera nə qədər bahadırsa, biraz da
daha keyfiyyətlidir, daha yaxşıdır. Ya bu obyektivlər, yəni cürbəcür obyektivlər var ki, məsələn, güclü obyektivlər var. Yəni ki, gətirmisiniz kameranızı? Yox, gətirməmişəm onu. Amma özünüz gəlmisiniz. Sizin özünüzlə onsuz da söhbət etmək daha xoşdur. Mən soruşmaq istəyirəm ki, ümumiyyətlə, siz fotojurnalistika ilə məşğulsunuz. Ümumiyyətlə, Azərbaycanda yəqin ki, araşdırmısınız fotoqrafiya hansı mərhələdədir? Necə dəyərləndirirsiniz? Bugün Azərbaycan fotoqrafiyası doğrudan da sadəcə daha çox toy biznesində mi öz aktuallığını qorur? Yoxsa sizin kimi festivallara, belə bir yarışmalara fotolarını göndərən Azərbaycanlı yerli fotoqraflarımız var mı? Onların işlənici dəyərləndiririz. Var, var, bəli. Yəni, mən illər ərzində bu fotojurnalistika ilə məşğul olan. Bilirsiniz, gəldiyim dövrdə biraz çox çətin dövr olub. O illərdə Qarabağ müharibəsi, qaçqınlar, yəni çox çətin dövr olub və onları əks elətdirmişəm mən və mənim yoldaşlarım, yəni cəbhə bölgələrində, yəni şəkillər çəkiblər, dünyaya yayıblar. Yəni belə hallar olubdu. Ancaq yəni getdikcə bilirsiniz başqa-başqa mövzulara müraciət edirsən. Yəni fotoda görürsən ki, nə sənə daha yaxındır, onu çalışırsan, daha güclü eləyəsən və yəni o bəlkə də qalibiyyətə aparan bir yoldur. Daha güclü məşğul olasan, yəni ərinməyəsən, gedəsən, çəkəsən, vaxt itirəsən. Yəni bu mütləqdir. Onu bu gün Azərbaycan fotoqrafiyasında yəni Azərbaycan Fotoqraflar Birliyi var. Var Gilavar Fotoklubu. Hansı ki bilirsiniz bax FIAP-ın üzvü keçən il yaranıbdır Gilavar Fotoklubu. Hansı ki FIAP-ın üzvüdür Azərbaycanda, yəni o klub kimi fəaliyyət göstərir. Bunlar da yəni beynəlxalq müsabiqələrdə iştirak edirlər fotoqraflar. Özləri mükafatlarını orada təqdim edirlər. Həm Azərbaycan Fotoqraflar Birliyi, həm də Gilavar Klubunun da mükafatları olur. Bu beynəlxalq mükafatlarının eyni səviyyədə, yəni bunlar da təqdim olunur. İlqar bəy, təşəkkür edirik. Sizə gözəl kadrlar diləyirik. Obyektiviniz həmişə arzu etdiyiniz o mənzərələrə doğru tuşlansın. Çox sağ olun gəldiyinizə görə. Uğurlar, təşəkkür edirik. Davamlı olsun bu uğurlar. Minnətdarım sizə. Sağ olun. Əziz dostlar, və bugün bəlkə də kimin gələcəkdə arzu etdiyi peşələrdən biridir fotoqrafiya sənəti. Elə yeri gəlmişkən diqqətinizə çatdıraq ki, ölkəmizdə 20 məktəbdə peşə təmayüllü sinif yaradılıb. Günelin bu məsələ ilə bağlı hazırladığı bir sujet var, onu izləyək, sonra daha ətraflı qonağımız suallarımızı cavablandıracaq.